Hello, dear student. Mən Dost Akademi Təlim Mərkəzinin İngilizli müəllimi Abbasova Səadət. Bugün artıq növbət dərsimizi keçəcəyik. Lesson 3, 3-cü dərs. Burada keywordslar var, açar sözlər. Mən onların tərcüməsini sizə deyəcəm. Siz də dəftərinizə yazıb əzbərləyə bilərsiniz. Independently, without depending on anyone. Independently müstəqil deməkdir, heç kəsdən asılı olmayan. Pay-ə cüt deməkdir. To things of the same type. To put people things into groups of two. Eyni tipli, eyni növlü olan iki şey. To take turns. To do something alternative. Növbə götürmək, növbədə durmaq. Brilliant. Birinci mənası shining, sparkling, parlaq deməkdir. İkinci mənası diamond, yəni brilliant deməkdir. Household. Relating to a house or to the people living in a house. Household, evdə yaşayan insanlar, yəni ailə, külfət deməkdir. Hər sözün qarşısında definisyonları, mənaları verilib, həmin sözləri də yazıb, mənalarını öyrənə bilərsiniz. Birinci tapşırıqda nömrələrlə hərfləri birləşdirməliyik. Şəkillərə uyğun olaraq aşağısındakı captionları, mənalarını, cümlələri birləşdirməliyik. Məsələn, birinci şəkildə ailə oturur. Və A variantında yazılır ki, in class students work together, think, play and share their ideas to gain experience and success. Sinif şagirdləri birlikdə işləyir, fikirləşir, öz ideyalarını paylaşır və təcrübə və uğur qazanırlar. Bu, ikinci şəklə uyğundur, çünki sinif şagirdləri masa arxasında oturub öz fikirlərini bölüşürlər. İkinci şəkilin aşağısında B variantında yazılıb. In a football team, all the players try to win together. Here is one for all and all for one. Futbol komandasının bütün oyuncuları birlikdə qazanmağa çalışır və burada hamımız birimiz üçün, birimiz hamımız üçün aiddir buna. Burada isə bu üçüncü şəkilə aiddir. Görürük ki, uşaqlar futbol oynuyor. Üçüncü şəkilin aşağısında C variantında in a dancing club students dance together. They like dancing very much. Dans klubunun şagirdləri birlikdə dans edirlər. Onlar çox dans eləməyi xoşlayırlar. Dancing together is enjoyable and it gives them a great pleasure. Dans, birlikdə dans etmək əyləncəlidir, həzz verir və o onlara böyük məmnunluq verir. Bu isə dördüncü şəklə aiddir. Uşaqlar dans edirlər. Dördüncü şəklin aşağısında D variantına yazılır. A family is a school too. Ailə də həmçinin məktəbdir. There is a lot of work to do in a family. Ailədə də etməyə çoxlu işlər var. In the family, everyone helps one another to do the household. Ailədə də hər kəs bir-birinə kömək edir. All the members work and have their meals together in a family. Bütün üzvlər işləyir və ailədə birlikdə yemək yeyirlər. Bu da birinci şəklə aiddir. Burada üçüncü tapşırıq var, mətn var. Mən mətni oxub tərcümə edirəm. Və siz də bilmədiyiniz sözləri yaza bilərsiniz, dəftərinizə öyrənə bilərsiniz. Dear friend, aziz dost, my name is Kate. Mənim adım Kate-dir. I am in the 7th grade. Mən 7-ci sinifdəyəm. Grade dediyim kimi mərtəbədir, sinifdir. Yəni, mən 7-ci sinifdə təhsil alıram. I am 12. Mənim 12 yaşım var. My marks are not good. Mənim qiymətlərim yaxşı deyil. I try a lot, but I am afraid I can't be a good student. Mən çox çalışıram, ancaq mən qorxuram ki, mən yaxşı şagird ola bilmirəm. I can't express my ideas and share my opinions with my friends independently. Mən öz ideyalarımı, fikirlərimi ifadə edə bilmirəm, öz fikirlərimi bölüşə bilmirəm dostlarımla müstəqil olaraq. After school I like playing computer games. Məktəbdən sonra mən kompüter oyunları oynamağı xoşlayıram. I enjoy listening to music and watching TV. Mən televizora baxmaqda və musiqi dinləməkdən həzz alıram. I don't have any time to help my mother. Mən anama kömək etməyə vaxtım olmur. She comes home from work very tired. Mən işdən evə gələndə çox yoruluram. Can you help me? Sən mənə kömək edə bilərsən. What should I do to be a brilliant student? Mən necə yaxşı, əla şagird ola bilərəm, olmalıyam. Dear Kate, aziz Kate, here is what you should do. Burada sən nə etməlisən?
var. You can be a good student. Sen yaxşı şagird ola bilərsən. Be patient. Listen to your friends and share ideas with them. Səbirli ol. Dostlarına qulaq as və onlarla fikirlərini paylaş. Do homework every day. Hər gün tapşırıqlarını, ev işlərini et. School comes first. Məktəbdən ilk gəl. If you lesson are difficult, ask your teacher, your classmates, your friends for help. Əgər dərslərin çətindirsə, müəlliminə qulaq as, dostlarına qulaq as, sinif yoldaşlarına qulaq as kömək üçün. They can help you. Good luck. Onlar sənə kömək edə bilər. Uğurlar. Uşaqlar, bugünlük dərsimiz bu qədər. Növbət dərslərdə görüşənə qədər. Sağ olun.